Salam dostlar, vaxtınız xeyir. Bu videoda sizə yeni coin saytı göstərəcəm Median Coin-də dostlar. İstəyisə Coin Gesko-da coinə baxaq. Gördüyünüz kimi, yəni dəyəri 17 sentdir. 24 saatlıq həcmi yəni 10.000 dollara yaxındır gördüyünüzdə və toplam 5 milyard token buraxılacaq. Maksimum qiymətdə dostlar 30 sentdən yəni girib 12 yanvar 2021-ci il taxir ixində Coin Gesko-ya və indi də dostlar 17 sentdir. Buradan dostlar biz e, nəcür gəlir əldə edə bilərik? Onda imkan yəni, budur, bu proyektin stakingi yoxdur hələ ki, bəlkə dostlar gələcəkdə olacaq. Yəni staking olsaydı əlavə gəlir kimi qazana bilərdik stake üzərindən. Həmçində dostlar coin alıb saxlayaraq da gəlir əldə edə bilərik. Burda dostlar bunların öz oyunları var. Onu bir azdan sizə göstərəcəm. İlk olaraq token haqqında daha ətraflı məlumatlar verim. Gördüyünüz kimi, yəni simvolu MK and Ethereum ERC 20 ilə uyumludur. 19-cu qıbasa məsə 8-də toplan 5 milyard token qırxılacaq və burada dostlar 4 milyon 4 milyard 4 milyon nə qədə sứ artıq yanıb, yəni qalanlardakı qalıb dostlar. Burada dostlar yolçu xəritəsini falan filan baxa bilərsiniz. Burada dostlar dediyim kimi ən vacib olan dostlar, yəni bu tokeni istifadə edirlər, yəni burada oyunlarda istifadə edirlər. Ona görə də dostlar bunun qiyməti qalxa bilər. Bunu dostlar istəyisə aşağı hamsinə dostlar ondan deyim ki, yəni biz bu tokenləri Latokendən əldə edə bilərik. Latokem borsasında listələyəni biz istədiyimiz zaman alım-satım eləyə bilərik. Yəni altı dolu tokendə dostlar indisə göstərəcəyəm dostlar LaToken-dən. Burada dostlar gördüyünüz kimi, yəni öz oyunları var, müxtəlif cür oyunlar var dostlar. Burada bu oyunları oynayarkən dostlar bu tokendən istifadə olunur Medcan tokendən. Ona görə də dostlar qiyməti yüksələ bilər dostlar. İstəsəz alıb saxlaya bilərsiniz. Yenə yəni, də dostlar, təbii ki, alıb almamaq hissə qalır. Gördüyünüz kimi dostlar, burada 17 sentdən, yəni bu yuxarıdakilər dostlar bizim məsələn indi token almaq istəsənsiz, siz bu qiymətdən alacaqsınız yuxarıdakilərdən. Ancaq tokeni satmaq hissə dostlar yəni bu altdakiləri satacaqsınız. Yenidə dostlar, yəni eyni qiymətdə 17 sentlikisində də. Yəni 6 dol token də gördüyünüz kimi dostlar, yəni istədiyimiz zaman alım-satım reallaşdıra bilərik. Burda dostlar öz kaşloklar da var, onu da sizə göstərim. Burda həmçində dostlar başqa bir bilgiler də var. Yəni coin istifadə olunur, yəni onu demək istəyirlər. Burda bunu dostlar Türk küşəliyək istəyirsizsə bəli, sonra görəndə cüzdən var, ona bir dəfə basır. Yəni bununla əslən ehtiyac yoxdur artıq. Yəni istəsəz, yəni özünüz depozit adresi kimi istifadə eləyə bilərsiniz. Onu da dostlar sizə depozit adresini LoToken borçasında verir. Hər bir dostlara göstərim, registrə yazın, yenə qeydiyyatdan keçirik. Adınızı yazırsınız, soyadınızı yazırsınız, gmail hesabınızı yazıb ölkənizi seçib dostlar telefon nömrənizi yazıb, 2 dəfə kodunuzu yazıb şərtləri qəbul edib registrə basırsınız və beləcə qeydiyyatdan keçmiş olursunuz. İncisə dostlar hesabımıza daxil olaq. Gördüyünüz kimi dostlar, bu bizim depozit adresimizdir. Bura dostlar istəsəz tokenlərinizi göndərə bilərsiniz. SendCon yazılan yerdən dostlar tokenlərinizi buradan çıxarırsınız. Deyim ki dostlar, istifadə olunan bir coin idi. Ola bilsin dostlar, yaxında qiyməti də qalxsın. Yəni də dostlar, alıb-almamaq sizə qalmış. Yəni 2 gün öncə dostlar 15 sent idi. İndi artıq 17 sent olub. Yəni coin alıb satmaqla dostlar yaxşı gəlir əldə etmək mümkündür. Hamsinə dostlar, digər coinlər də var ki, onlar da dostlar alıb-sataraq yaxşı gəlir əldə eləyə bilərsiniz. Neyse dostlar, bu videodan bu qədər. Neyəsə məsələ nəsizə qaranlıq qalsa, videonun altında yazıb soruşa bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.